Çiçəklənən Ermənistan Partiyasının deputatı 56 yaşlı Nayirə Zöhrabiyan özünün Facebook səhifəsində azərbaycanlıların Google Maps-də Yerevanın mərkəzi küçələrinin adını dəyişdirdiyini, öz şəhid və qəhrəmanlarının adlarını verdiyini bildirib və Google Maps-dən şəkil paylaşıb. Google Maps xəritələrində azərbaycanlılar Yerevanın mərkəzi küçələrinin adlarını öz qəhrəmanlarının şərəfinə dəyişdiriblər. Faktiki olaraq, mən Azərbaycanın şəhid milli qəhrəmanı General-Mayor Polad Həşimov küçəsində yaşayıram. Siz isə türklərlə sülhü təbliğ etməkdə davam edin, deyə deputat bildirib. Qeyd edək ki, Nayirə Zöhrabiyan, Nikol Paşinyan bir türkün qarşısına diş çökən bir liderdir. Hakimiyyətdə qala bilməz. Ölkəmizdə vətəndaş müharibəsi olmayacaq. Başqa alternativimiz yoxdur, deyərək Paşinyanın istifasını tələb etmişdi.